Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josep Borrell'in Brüsseldə Xarici Əlaqələr Şurasının iclasından sonra keçirilən mətbuat konferansında Azərbaycan əleyhinə səsləndirdiyi, regiondakı reallıqları qəsdən təhrif edən ittihamları tamamilə qeyri-adekvat və qəbul edilməzdir. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Avropa İttifaqının 30 ilə yaxın müddətdə ölkəmizin suveren ərazilərinin Ermənistan tərəfindən hərbi təcavüzə məruz qalmasına biganə yanaşması, azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti və insanlıq əleyhinə cinayətləri, 1 milyondan çox azərbaycanlının məcburi köçkün və qaçqın vəziyyətinə düşməsi faktını qınamaqdan çəkinməsi fonunda Ermənistana ifadə olunan dəstək və Azərbaycana qarşı təhdid dolu ifadələr bu qurumun qərəzli siyasətinin və ikili standartlarının bariz nümunəsidir. Avropa İttifaqı Xarici Fəaliyyət Xidmətinin bu və digər bölgələrdə sərgilədiyi riyakar yanaşmalardan göründüyü kimi bu qurum yanlış addımların qurbanına çevrilib. Bununla yanaşı Ermənistanı beynəlxalq hüququn norma və prinsiplərinə uyğun hərəkət etməyə təşviq etmək üçün heç bir addım atmayan Avropa İttifaqının nümayəndəsinin səsləndirdiyi iddiamlar Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı təhdiddir. Rəsmi Bakı bir daha xatırladır ki, istər 44 günlük vətən müharibəsi istərsə də sentyabr ayında 24 saatlıq antiterror tədbirləri Azərbaycanın suveren ərazilərində həyata keçirilib. Ölkəmiz beynəlxalq hüququn norma və prinsipləri çərçivəsində legitim üsullarla öz suverenliyini bərpa edib. Avropa İttifaqı üzv ölkələri aqressiv separatizm meyllərindən əziyyət çəkdiyi halda Azərbaycanın öz suveren ərazilərində mövcud təhdidlərə qarşı haqlı mübarizəsinə münasibətdə Avropa İttifaqının Xarici Siyasət Qurumunun ölkəmizin ərazisində separatizmi qızışdırması cəhdləri ciddi narahatlıq mənbəyidir. Avropa İttifaqı tərəfinin Ermənistanı silahlandırmaq və bununla bölgəmizdə sülh və sabitliyə mani olan məkirli hərbiləşmə siyasətini dəstəkləmək səyləri bölgəmizdə yeni qarşıdurmalara sürükləyən siyasətin təşviq olunmasıdır və bunun məsuliyyəti eyni zamanda Avropa İttifaqının üzərinə düşür. Bu məqsədlə digər sahələrlə yanaşı hərbi potensialın gücləndirilməsini nəzərdə tutan Avropa sülh təşəbbüsündən istifadə edilməsi planları bölgədə gərginliyin artmasına xidmət edir. Rəsmi Bakı bir daha xatırladır. Azərbaycanla təhdid dili ilə danışmaq qəbul edilməzdir və hər hansı qeyri-dost hərəkət müsbət nəticələnməməklə yanaşı adekvat şəkildə cavablandırılacaq.